İraqda jurnalistlərin qarşısına çıxan maniyələrin sayı artır. Əl-Bağdadiyə telekanalının aparıcısı Mürtədə Məhəmməd Əli jurnalistlərin mədəni festivalda iştirakının yasaqlandığı barədə məlumat verir. Əl-Bağdadiyə əsasən siyasi mövzulara toxunur, korrupsiyadan danışır. Menecer Məhəmməd Hanun Kərəm deyir ki, son 3 ildə 2 dəfə studiyaları bağlanıb. İşçilərimizin çoxu həbs edilib və ya təhlükəsizlik qüvvələrinin təzyiqi ilə üzləşib. Məsələn, partlayış kimi hadisələrin işıqlandırılmasına imkan verilmir. Bəzən onları maraqlandırmayan mövzularla bağlı reportajlar hazırlamağımıza yol verilir. Ziyad Əl-Acili Media Araşdırmaları Mərkəzi Jurnalistika Azadlığı Müşahidəsi Qrupunun rəhbəridir. Onun dediyinə görə, jurnalistlər ən adi tədbirlərə belə icazə əldə etməlidir. Biz hər il media azadlığına dair hesabat hazırlayırıq. Ən ağırı bu ilkidir. Hökumət jurnalistlərə təzyiqlərlə bağlı yeni qanunlar tətbiq edir, xüsusilə də xarici mediaya qarşı. Jurnalistlərin təhlükəsizlik qüvvələri tərəfindən təqib edilməsi halları videoya çəkilib. Fəalların dediyinə görə, son 10 ildə İraqda 140 jurnalist öldürülüb. Bu, dünya miqyasında ən böyük göstəricidir. Gibraz Əl-Məmuri İraq Qadın Jurnalistikası Forumunun təsisçisidir. O, qadın jurnalistlərin daha artıq çətinliklərlə üzləşdiyini deyir. İraq ictimaiyyətində qadına aşağı sinif kimi baxırlar. İşləyən sinif kimi deyil. Onlar təzyiqlərə məruz qalır. Qadınlara işləmə imkanı yaradılmır. Qadınların ev işindən başqa heç bir şeyə yaramadıqları haqda təsəvvür mövcuddur. Kərim İraqda obyektiv məlumatların da nadir hallardan biri olduğunu deyir. İraq jurnalistlərinin 90% müəyyən bir siyasi, ideoloji mövqələri təqib edir. Çox az jurnalist müstəqil çalışır. Məhz onlar hökumətin yaratdığı problemlərlə qarşılaşır. Media fəalları jurnalistlərin müdafiəsi və azad çalışmalarına imkan yaradacaq yeni qanunlara ehtiyac olduğunu deyir. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi.